Salam ağalar, bu gün sizinlə bir şey demək istəyirəm. Bayaq yayındaydıq elə bir şey. Case skin aldıq. Yəni dünyada ilk mən almışam da, yəni artıq bunu amma şey problemi oldu canlı yayında. Canlı yayının nəsə necə deyim, kayıtları məndə qalmadı da. Burada aha bir dəqiqə buradan baxın. Baxın 81 karakter yazır. Bilmirəm niyə. Yəni hansı məntiqə uyğun yəni burada 81 karakter bug'ı var da, yəni şey. Burada 81 karakter yazılıb. Yəni bayaq aldıq. Gələn kimi aldıq da yəni. Amma inşallah o kayıtları tapsam mən atacağam təzədən TikToka. Çox maraqlı bir şey oldu. Hələ də 81 karakter yazır. Baxın burada hətta skin də var. Skin hanı lanətli genci. Skin özü var amma karakter yoxdur da, yəni karakterimiz yoxdur burada. Case'i buradan seçmək olur amma özü burada 81 yazır. Və burada enderlikdə də məsələn yazırıq bura. Yox, case yoxdur. Enderlik qazanan case yoxdur, yoxa çıxıb. Çox maraqlı bir şeydir. Özü 81 karakterini yazmaqda daha gülməli bir şeydir. Bilmirəm Supercell nə düşünür. Yəni maraqlıdır, bilmirəm. Nəysə, sizdə oldu bu, yoxsa olmadı, bilmirəm nəyə.